Maşınadır. Adam sevilir de unuturlar. Gedib başqasına oyun axtarırlar. Bir gün yada düşərək getdiyim. Sonra peşman olub qayıtmaq olar. Adam baxışlar da bağışlamaz da. Hiç 100 il keçməmiş atıb getdiyin yerindən durunca uçub gələrsən. Üstünü çırpınca baxıb gülərsən. Gözünü açınca çıxırsın, gedərsən. Heç fikir eləmə qurbanın olur. Adam aldanar da, peşman olar da. Ne olur? Səni yalvarıram, özünü üzmə. Ürək. Oyansa bu dənizim, dönəcəkdir tufana. Yıkılmıştı torpağa, şu yazılan lövhə. Aysa hey soruşurdu, atasından hər dəfə. Nə çətiniymiş belə, qaldırmaq bir lövhəni. Mən özüm qaldıraram, apar ora sən məni. Ata hey kövrələrdir, Aysunun bu sözündən. Başım yana əyərdi, yaş düşərdi gözündən. Bir gün Aysun sevindi, sığışmadı otağa. Televizorda gördü ki, Şuşa qalxıb ayağa. Niyə şagirdlərin duymurlar səni? Gül kimi dərsində səs eyləyirlər. Mən sevən əllərə, mən sevən gözə, mən sevən ürəyə qəsd eləyirlər. Bu hikayeler yazabilirsin. Bu ile de çətin bir iş değil kızım. Sağ ol, sualına göre çok meraklı sualıydı. Sonra kimin sualı var? Mənim sualım sizə budur ki, yazmaqdan başqa hansı hobiləriniz var? Yəni sizə yaxşı hissetdirən, ya müsbət təsir göstərən hansı anlar var? Valla bu gerek səmimi olasan da. Bəli. Hiç nəyə bacarmıram. Mən damlını oynayıram ama damlı oynamıram. Nerede bilirəm, nerede oynayıram. Kim yanında nerede oynayırsa, damlı oynayırsa. Elə bilirəm ki, onlar vaxtı öldürüb bitirirlər. Və sadəcə oturub sakit fikirləşirəm, düşünürəm. Baba, ən çox düşünmək. Ən çox düşünmək. Elə mənasız şeylər də bəzən düşünürəm. Elə mənasız şeylər düşünürəm. Şimdi sonra deyim, ben bunu niye düşünürüm? Ben de düşünürəm bir yerdə, görürüm ki, qarşındaki darvazası nə yeri qoyur. Uzun bir də fikirləşirəm ki, bu darvazanı niyə düz qoyur? Dəxili var ki, mən bunu özümə dərdiyim yəni. İndi görürüm, hansısa fikrimə ilişir də. Bəlkə gələcəkdə bir şeir olacaq. Məsələn, ağacı düşünürəm, yuvamı düşünürəm, kuşları düşünürəm. Onlar gecə harda yatırlar, onların yuvaları harda. Gəlir göyərçinlər var da, sağ gidiyorsa, bağlarda, qollarda. Onlar gecə harda, onların yuvaları istimul olur, bak belə. Belə şeylər, ancaq düşünmək, tamaşa eləmək, müşahidə eləmək. Adamlar gedir küçələrlə, metroda çıxırlar və elə bilirəm, hamıdan ayrılır. Elə bilirəm, hamı kimisə itirir. Bəlkə də elə deyil də, mən belə düşünürüm. Skamyaların tənhalığı, skamyaların üstündəki yazılar. Mən orta məktəb müəllimi işləyəndə ən çox bilsəm, partaların üstə baxırdım, görür uşaqlar nə çiziblər, nə yazıblar. Bəlkə də orada bir hisslərdən, məsələn, bir də bir skamyada yazmışdılar ki, Günay, Pülyus, Aydın, Bərabər Dulloy. İndi bəlkə də Günayı çoxdan unutub Aydın. Amma skamya elə bilir ki, Günay hər gün onun üstündəymiş. Skamya Günayın ağırlığını yanında saxlayır. Belə düşünür də, bax, belə, onun o tərəfi, bu tərəfi yoxdur da, mən səmimi düşünürəm ki, belə deyil. Və yaxud, nə bilim, bir dəfə bir məktəblərin birində mənimlə görüşüydü, kitablarını payladım, balaca belə bir qız idi. Gəl dedi, qəşəməli, mənə də kitab ver, dedim, kitab yoxdur. Dedi, onda əllərimi avtograf yazsın.
Bakıda Xətadə 58 saylı ortada. Bu necə bir hiss idi, necə bir duyğu. Dedim, axı əlaqə dedi, əlim içinə qol çək. İndi biz bəzən bir-birimizi böyüklər bəyənmirik, eləmirik, bəzən ədəbiyyatdan deyirik, amma uşaqlar üçün bu təmiz bir duyğular. Bu niyə liderlərin altında bırakır? Yox, mən bayaq müşahidə dedim, o mənim iş yerimdir, yazıçılar bölümü. Orada düşürəm, mən qabanda da sahil bağda da orada otururum. Elə fikir verir ki, bir qız o başa getdi, bu başa getdi, bu başa getdi. Qayıtdı birdən qəflətən çiynindən sumqasını saldı belə, yerə çırpan kim elədi və dedi, o bu dəfə də gəlmədi. Kimə dedi o? Bilmədim. Bəlkə də özü-özünə deyildi. Bilməm, müşahidə edirlər. Ya bir görürsən ki, dünən taksilə gedirəm Sumqayıta, 2 dənə qoca aradadır. Bunları danışdırırlar, bunu kəstirə bilmirəm. O qədər qəribə şeylər danışırlar, xatirələrindən danışırlar, falan. Hoşuma gəldirlər onlar. Əyləş qızım, çox sağ ol. Sonra kimi sağ ol. Bildir sesini. Azad fikirləri, daha çox sevəndiyəm. Yəni, onun ruhuna, öz ruhuna biraz yaxın tutuyorum. Sizin fikrinizdə, cəmiyyətinizdə hər bir insanlar bir mənalı yanaşa bilir bu cür insanlara. Əlbəttə. Mən indi Kəramətin adını bəzən şeirdə heç Kəramətin adı yoxdur, oğlumda onu dəyişib verirlər Kəramətdə. Yox, Kəramətə sevgidən əməl edir. Kəramət mənim düşüncələrimdən qurur. Kəramət mənim düşüncələrimdən yaranır. O bugün mənə ədəbiyyatda mənə qarşı ola bilər, fikir ayrılığı ola bilər. Amma mən azad, insanları azad görmək istəyirəm. Azad deyəndə, bəzən insan öz içindən azad deyir. Bax, bizdə azadlıq verilib də nə yazırsan yaz, romanın necə yazıyor. Bəzən biz öz içimizdən azad ola bilirik. Yenə də çalışsaq da içimizdəki o sərhədi Sovet sosialist realizmini qıra bilmirik. O bizə qopur, keçir. Mən azadlığı çox sevirəm. Azadlıqdan böyük bir şey yoxdur. Heç nə mən azadlıq qədər dünyada gözəl bir şey. Və niyə biz uşaqlarımızı balaca vaxtı uşaqlar bizim özləri bizdən gizlədirlər. Niyə? Biz Sovet sosialist tərbiyəsi ilə onlar onu eləmə, onu belə eləmə, oraya getmə, buna getmə, filan kəsin uşağını oynama. Belə, südə niyə caladın, xalçan niyə qırışdı? Bu dediyi, uşaq özün bizim yanımızda tərbiyəli kimi göstərir. Əslində uşaqlığını itirir. Biz onun uşaqlığını əldən alır. Özün bizdən gizlədir. Müəyyən bir yaşa çatandan sonra gedib hardasa cinayət törədir. Əgər biz uşaqları uşaqlığın əldən almasaydı, onları biz müşahidə eləsəydik, onlarda görən o zərərli cəhəti vaxtında görsəydik, onu özümüz aradan qaldıra bilərdik. Özən adamlara deyirlər, yaşlı gedir, əgər uşaqsan, özünü niyə uşaq kimi aparır? Bilirsən o bədbax özünü niyə uşaq kimi aparır? Çünki uşaq vaxtı uşaq olmağa qoyur. İndi yeşələrin özü uşaq kimi aparır. Gərək uşaqlığını yaşasın. Südü də calaya bilər. Bir dəfə televiziyaların birində, ictimai televiziyada mən ekspert kimi çağırırlar. Aparıcı da bir hündür boy, kök bir qızdır. Uşaqlar oturur, söhbətdə yalan danışmaqdan gedir. Yəni, uşaqlar, əvvəlcə diktor aparıcı nədir? Bax, yalan danışmaq olmaz. Hətta bu sözü deyirsənsə, uşaq deməyəcək ki, mən yalan danışmışım. Bax, yalan danışmaq olmaz, uşaq, yalan danışmaq olmaz. Sən yalan danışmışsan, mikrofon, o deyil. Yaxşı, tamam. Tədbirdə çıxanda zəng edirsən, tapıb deyərəm. Hə, taparız. Olsun, sağ olun. Bağışlayın, sağ olun. Alqışlayırıq bu balacaları.
Baxanda mən şeirlərimi bilirəm ki, hansı şeirlər. Yaman nadinçdir bu qızıl güllər. Dişlərinə bax, mənə gülürlər. Gəldim yaxına, gördüm qəşəngdir. Dərmək istədim, məni dişlədi. Şıx tək yanır bu qızıl güllər. Görəsən belə, nə gözləyirlər? Ay qızıl güllər, qalın beləcə. Qoy kəramət gəlsin, qorxarsınız. Güzel bir kızım. Adı Lale'dir. Saçım çiçektir. Batım laledir. Yol tərəfə tutmuşam. Bir saat düzümü daşıyırlar uşaqlar. O tərəfdən üzümü. Dırmaşırlar heyvaya, şaftalıya, üzümə. Görən bağ yəsi gəlir, nə deyəcək üzümə? Baxdım qəlbim əzildi, əzik üzük üzümə. Bu bağçanın günahı çəkiləcək üzümə. Eylesin inşallah. Çox sağ ol, uşaqlar. Qəribə qızdırar su, bayraq tutub əlində. Dönə-dönə söyləyir, bayraq tutub əlində. Əlində qara torpaq, torpağın üstə bayraq. Deyir ay ata, bax, bax, torpaq bitib əlində. Biz qələbə çalmışıq, Qarabağı almışıq. Gör nə gözəl yaraşır, bax Qarabağ əlimdə. Şeirin adı kəramət üçün ölür. Uşaqları toxunma, yaxşı yer yolunu. Küçədə təpik atma, yanına sal qolunu. Keçirsən əyri, üyrü, düz çəkilən yolları. Hələ sığal bilirsən, sənə dəyən qolları. Öz-özünü öyürsən, bir şey girmir başına. Bu gün mənə dəyərsən, sabah yekə maşına. Müəllifi qəşəng nədir? Hərflərin yuvası, əlifbam, ay əlifbam. Şirin ana laylası, əlifbam, ay əlifbam. Anamın səsi səndə, körpən nəfəsim səndə. Arzum, həvəsim səndə, əlifbam, ay əlifbam. Sən mənim ilk kitabım, vətənim, yurdum, adım. Vərəqlərin qanadım, əlifbam, ay əlifbam. Təzə kövrək çiçəyəm, səndən su içəcəyəm. Sənə and içəcəyəm, əlifbam, ay əlifbam. Kəramətin əmisi gəlibdi əskərlikdən. Papa, pulduz və nə nişan gətiribdi nə desən. Kəramət əmisindən alıb geydi paltarı. Pencək böyük neyləsin yerə dəyən qolları. Hələ şalvar bir yana, papağı da yekədir. Bu paltarlar içində kəramət bir tikədir. Ağlama oğlum belə, boy ömrün yaşad olsun. Təki əskərin bala, böyük ürəyi olsun. Təki əskərin bala, böyük ürəyi olsun. Uşaqlar mənə baxın. Bir dənə mənə baxın. Çok sağ ol. Çox